yazacak. Vaksinden ötürü carifti. Kapı kapı yazacak. Ömründə bir dəfə kapını döyür. Ucar rayon sakini Kərimov Bəxtiyar məcburi qaydada vaksinasiya edildiklərini deyir. Rayon sakini Ucar rayon bələdiyyəsinin nümayəndəsi olan Səmən adlı şəxsin qanunsuz hesab etdiyi bu hərəkətinə yaşadığı binada etiraz edib. Şikayətçi bu illər ərzində rayon sakinləri olaraq onların sosial durumları ilə maraqlanmayan bu strukturların indi onların sağlamlığının qeydinə qalmasını səmimi addım hesab etmir. Mən Kərimov Bəxtiyar Sərxanov, Ucar rayon vətəndaşıyam. Sizə sadəcə olaraq bu səs atıram, bildirmək istəyirəm ki, bu Səməd adlı şəxsdir, videosunu sizə atmışam. Həmin insan deputat seçkiləri vaxtı saxta bülletin atdığına görə bu adamı videoya çəkilmişdi. Bu adamın YouTube-da videoları da var. İndi bu adamı bıraxıblar, gəliblər. Bugün bizim qapımızı iki dəfə, mənzilin qapısını iki dəfə döyüblər. Çıxmışıq, deyirlər ki, gəlin vaksin vurdurun. Vurdurmasanız, nə bilim, cəmiyyətin sizə çıxmanız sizə zapret qoyacaq. Nə bilim, pensiyalar verilməyəcək, ay nə bilim, magazinlərə buraxılmayasınız. Ancaq bax belə bir qeyri-rəsmi məlumatlarla insanlar məlumatlandırıb vaksinaya məcburiyyət edirlər, məcbur elətdirirlər insanlar ki, gəlsin vaksin vurdursun. Çıxmışam, deyirəm ki, vaksin təqdim edirsən, da təklif edirsən ki, gəl vaksin vurdurur. Deyirəm, vaksinin təklifini mənə görsət, deyir, mən vaksinin təklifi görsədən deyirəm. Deyirəm, amma mən nəyə gəlib mənim qapımı döyürsən? Sən bircə dəfə gəlib maraqlanmamısan, nə yeyirsən, nə içirsən indiyənə kimi? Sən mənim indi canı yanıb çıxıb gəlib vaksin vurduran olmuşsan. Bu nə deməkdir? Bu nə biabırçılıqdır? Bu nə özbaşınalıqdır? Bunlar nə oyun çıxardırlar bu rayonda? Bunlar nə istəyirlər bu insanlardan? İnsanlar başın bir çəyin bir təri qoruyurlar. İnsanlar bir təri dolanırlar. Bir təri dolanmamız bir yana, bir təri dolanmağa da qoymurlar. Gəlirlər, bax, bütün, bilirsiniz, temalar o qədər tez-tez dəyişir. Oradan benzin qalxır, oradan su qalxır, buradan, nə bilim, qaz qalxır, oradan suyu kəsirlər, buradan şərəfsiz bu ermənilər. Biz temalar o qədər çox üst-üstə gəlir ki, insanlar çaşbaş qalıb. Bəsdirin də, bəsdirin, yığmışsınız cəmaatı boğaza. İstəmirəm də, qardaşım, mən istəmirəm vaksin olunmaq. İstəmirəm. Sənin vurduğun vaksinin tərkibini sən mənə təqdim eləmirsən, mən o vaksini bədənimə vurdurmaq istəmirəm. Bu adam özü saxtakardır. O boyda saxtakarlıq elədi. Rayon qalıb, bu adam hələ də indiyənə kimi vəzifədə işləyir. Rayon qalıb susuz. Rayon qalıb yaman günə, ağaclar qupquru quruyub, heç nəyin öhdəsindən gəlmirlər, heç bir problemi həll eləmirlər. Bütün problemin başını bıraxıb düşüblər ancaq vaksinasiyaya. Ki insanları vaksinasiya elətdirsinlər. Bəsdirin də, bezdirməyin də, cəmaatı da yığılmışıq boğaza. Şəhər, vaksindən ötürü gəlibdi. Qapı qapı gəzir, ömründə bir dəfə qapını döyüb soruşmuşsan ki, nə yiyirsən, nə içirsən. Ha, utanırsan heç. Kim var evde böyle? Vaksinasiya olmuşsunuz. Siz olmuşsunuz. Hastalığınız var. Bir dəfə soruşmuşsan, o adamın körpü uşağı var. Bir dəfə soruşmuşsan, nə yiyib, nə içirsən. Gəl, utanmaz, utanmaz burada vaksinaya görə şey edirsən. Sən. Adan nə yazırsan ki? Nəyə məcbur edirsən? Gəlim, sən məcbur edirmiş ki, get vaksin vurdur. Yox, yoldaşına vaksin vurdurmuşsan, qızdırmanın içində yanırdı neçə gün. Alergiya yazıram. Utanırsan heç. Ha? Bircə dəfə gəlib bu adamın qapısını döymüsən ki, nə yiyirsən, nə içirsən. Niyə utanmırsınız? Sizin üz-üzdən vaxt su olacaqdı. Ha, şərəfinizə nətər sığışdırırsınız bunu? Ha? Vaksin gəlib qapı döyürsən, vaksin tərkibini təqdim elə görüm. Sən nənəmi? Deputata bülletin, saxta bülletin turlayan Səməd müəllim. Gedişinlə məşğul oldu. Gedik. Sizin millətə canı yanan deyirsiniz. Yezid kimi rayonu süsundan yandırırsınız. Gedin ondan danışın. Gəlib mənə vaksin vurdurur. Yaşıyor başıyor bax utanaya. Ayıb olsun sənə. Burnunuzdan gəlsin sizin bu devlətin sizə elədiyi. Düşüb millətə qan uddurursunuz. Gəl keç bu izə. Gəl keç bu izə. Gəl keç bu izə. Gəl cəmatın başını beynini aparmayın. Nə bəsirin sizinki? Cəmat başını bir çəyin bir təri qorluyur. Altı nömrəli məktəbə vermişdim da bir partiyə. Harada? Lazımsız işlər var bundan məşğulsunuz. Yaxşı, oldu. Gəlin. Gəlin.
Yaxşı, yaxşı. Qapısını döydüyün evə baxıb utanırsınız mı? Görün bu paydayız nə gündədir? Gəl keç bu izlə cəmatı vaksin elətdirir. Bizə də gəlib döyümsən qapın ki, nə yiyirsən, nə içirsən. Utanırsınız siz? Ha? Bir dəqiqə aç qapını. Gəl cəmatı məcbur elətdirir. Cəmata burada hoqqa durquzur. Qorxu gəlirlər cəmatı. Gəl keç bu izlə vaksin vurduran sən nəsən? Gəl vurdurduğun vaksinin tərkibini təqdim elə görüm nədir sənin vaksin vurdurduğun və... Təklif elədiyin vaksinin tərkibi nədir? Cəmat bədəninə nə vuracaq? Təqdim eləyə bilirsən, hə? Eləyə bilmirsən, nəyə gəlib qapını döyürsən? Vaksin vurdurduğun adamın başına bir iş gəlsə, gəl-keç bu izi, vaksin vurdurduğun adamın başına bir iş gəlsə, cavab verəsən sən? Salam, yetər. Vaksinasiya olunmuşsunuz. Adınızı tanıdınız. Alergiyə yazacağım, Alerjiyə yazmır. Alerjiyə yazmır. Gəlib hamının adını yazıb götürür. Kim vaksin olunmur, gev təzəndən şey eləyəcəklər camada. Xod eləyəcəkdir bu. Həsən olur, gəl keç. Ömrü boyu qapını döyməm sən ki, nə yiyirsən, nə içirsən. Qapını döydüyün padizin halına bax. Utanırsınız mı heç? Mən. Ha? Bir rayon nümayəndəsi kimi utanırsınız. Gəlib bircə dəfə bu camata gün ağlamısınız, gəlib indi camatın qapısını döyürsən. Bu qapı yaşayış yoxdur, bilməyir. Yoxdur. Gəçək. Harada saxta iş var ondan məşğulsan sən? Yaxşı edirəm. Sən yaxşı edirsən. Deyirəm yaxşı edirəm. Yaxşı edirsən. Sən o yaxşı eləməyi səhəbə başa salacağım, tələsmə. Yaxşı edirəm deyən oğlan yanda alında duranı var ki o sözü deyir. Sən bir dəfə video çəkdilər deputat seçkilərində saxtakarlıq eləyəndə səhəb bəs eləmədi. Sən kimiləri də gətirib rayonda vəzifəyə qoyublar. Vəzifə veriblər saxtakarlığına. Gəl keç bu izah. Gəl keç bu izah. Gəl keç bu izah. Gəl cəmatın başını beynini aparmayın. Nə bəssirin sizinki? Cəmat başını mirsənin bir təri qorluyur. 6 nömrəli məktəbə vermişdim də bir partiyə. Harada? Lazımsız işlər var, bundan məşğulsunuz. Yaxşı, oğlum. Gəlin. Yaxşı, oğlum. Qapısını döydüyün evə baxıb utanırsınız mı? Görün bu paydayız nə gündədir? Gəl keç bu izlə cəmatı vaksin elətdirir. Yoxdur. Bizə dəfə gəlib döyümsən qapın ki, nə yiyirsən, nə içirsən. Utanırsınız siz? Ha? Bir dəqiqə aç qapını. Gəl cəmatı məcbur elətdirir. Cəmata burada hoqqa durquzur. Qorxu gəlirlər cəmata. Gəl keç bu vaksin vurduran sən nəsən? Gəl vurdurduğun vaksinin tərkibini təqdim elə görüm nədir sənin vaksin vurdurduğun və təklif elədiyin vaksinin tərkibi nədir? Cəmat bədəninə nə vuracaq? Təqdim eləyə bilirsən, eləyə bilmirsən. Nəyə gəlib qapını döyürsən? Vaksin vurdurduğun adam başına bir iş gəlsə, gəl keç bu izi, vaksin vurdurduğun adam başına bir iş gəlsə, cavab verəsən sən? Salam, yetər. Vaksinasiya olunmuşsunuz. Adınızı tanıdınız. Alergiyə yazacağım. Alergiyə yazmır, alergiyə yazmır. Gəlib hamının adını yazıb götürür. Kim vaksin olunmur, gev təzəndən şey eləyəcəklər camada, xod eləyəcəkdir bu. Gəl keç. Ömrü boyu qapını döyməm sən ki, nə yiyirsən, nə içirsən. Qapını döydüyün padizin halına bax. Utanırsınız mı heç? Mən. Ha? Bir rayon nümayəndəsi kimi utanırsınız. Gəlib bircə dəfə bu camata gün ağlamısınız, gəlib indi camatın qapısını döyürsən. Bu qapı yaşayış yoxdur. Gəl keç. Harada saxta iş var ondan məşğulsan sən? Yaxşı edirəm. Sən yaxşı edirsən. Deyirəm yaxşı edirəm. Yaxşı edirsən. Sən o yaxşı eləməyi səhəbə başa salacağım, tələsmə. Yaxşı edirəm deyən oğlan yanda alında duranı var ki o sözü deyir. Sən bir dəfə video çəkdilər deputat seçkilərində saxtakarlıq eləyəndə səhəb bəs eləmədi. Sən kimiləri də gətirib rayonda vəzifəyə qoyublar. Vəzifə veriblər saxtakarlığına görə.
Yeri get. Yeri.